ABŞ-nın Pakistanlı vasitəçisi tərəfindən İrana çatdırılan təklifi nəzərdən keçirilir. Bu barədə İran Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi İsmail Bəqai bildirib. Onun sözlərinə görə İran mesajları dəyərləndirir və ABŞ tərəfinə hələ ki heç bir cavab verməyib. Qətərin baş naziri və Xarici İşlər Naziri Şeyx Məhəmməd bin Əbdurrəhman bin Casim Əl-Tani isə ABŞ və İranın tezliklə yaxın şərqdəki böhrana son qoyacağına ümidvar olduğunu deyir. Baş nazirin fikrincə Vaşinqtonla Tehran arasında istənilən razılaşma region və bütün dünya ölkələrinin maraqlarını nəzərə almalıdır. Biz vəziyyəti izləyirik. Bütün tərəflərlə əlaqə saxlayır və görürük ki, Tehran və Vaşinqtonun mövqeyindəki fikir ayrılıqlarına baxmayaraq diplomatik həll yolunun tapılması ehtimalı yüksəkdir. Vaşinqton və Tehran arasında mesaj mübadiləsindəki müsbət irəliləyiş bizi ümidləndirir və bunun əlamətləri var. Lakin biz bu barədə ehtiyatla danışırıq, deyə Əl-Tani əlavə edib. Bu arada İranın Xarici İşlər Naziri Abbas Əraqçı Pakistanın Xarici İşlər Naziri İsaqdar ilə bölgədəki son hadisələri müzakirə edib. Nazirlər dialoqun davam etdirilməsinin vacibliyini vurğulayıblar.